Bir sıra ekspertlər Birləşmiş Ştatların İrana qarşı sanksiyalarının İran iqtisadiyyatının zəiflədilməsi ilə nəticələnə biləcəyini bildirir. Lakin sanksiyalar eyni zamanda İranın regional nüfuzunun azaldılması məqsədi daşıyır. Birləşmiş Ştatlarda yaşayan İran-Azərbaycanlıları icması İrana qarşı sərt sanksiyaların ölkədəki duruma təsir göstərəcəyini hesab edir. Günas TV-nin rəhbəri Əhməd Obalı ABŞ-ın İranla bağlı son qərarına münasibət bildirib. Mən ilk növbədə Əhməd bəy bu sualı vermək istəyirəm. İran-Azərbaycanlıları icması arasında bu son qərar necə qarşılandı? Bu hafta bizim həm televizyonda canlı olaraq proqramımız olubdu. Millətimizdən canlı olaraq cavab almışıq, fikirlərini öyrənmişik. Eyni zamanda Azərbaycan həm xaricdə, həm daxildə Güney Azərbaycan fəalları arasında bu söhbətlər də olubdu. Ümumi surətdə Prezident Trumpın bu işini çox dəstəkləyirlər. Mənim üçün çox bir az da sürpriz kimi gəldi. Çünki hələ ki bura qədər bu qərarın əleyhinə danışanı mən eşitməmişəm. Çünki rejimin işlərindən ümitsiz olublar. Bu anlaşmadan sonra İran dövlətinin əlinə bir çoxlu pul çatdı. Şərait yarandı. Siyasi və iqtisadi təhlikdən qurtardı. Amma o yüzlər milyard dolar pul ki İrana qayıtdı və yəni əvvəlki pullarla sonrakı satdığı malların pulu millətin əlinə əməldə heç bir şey çatmadı. Və o pullardan rejim daha da çox istifadə elədi. Məntəqədəki dövlətlərin daxili işinə dəxalətə, millətin vəziyyəti heç yaxşı olmadı, iqtisadi durumu. Siyasi cəhətdən baskılar çoxalıbdı, edamların sayı çoxalıbdı, işsizliyin sayı çoxalıbdı. İnflasyon qalxıb üstə, daha da çox İran tüməninin dəyəri, bilirsiniz ki, bu son zamanlar daha da azaldı, hətta təhrimlərdən əvvəl və ya bu elan olunmadan əvvəl də azalmışdı. Yəni, millət deyir ki, madam ki belədir, inşallah bu dövlət bəlkə bundan ya dərs alar, ya da yıxılar. Sanksiyaların İranda iqtisadi duruma hansı təsirləri olacağı gözlənilir? Çünki bundan əvvəl 2015-ci il sazişinə qədərki sanksiyalar İran iqtisadiyyatına ekspertlərin bildirdiyinə görə kifayət qədər ciddi təsir göstərmişdi. Bundan sonra İranda iqtisadi durumun necə olacağı gözlənilir? Əlbəttə ki, bu pulların yəni İrana qayıtmasından sonra, yəni qayıtması nəzərə tutulduğu üçün biraz millətdə ümumiyyətlə bir gözlənti var idi ki, pullar qayıdacaq, ambargo yığışılır, dünya ilə artıq bizdə bir müstəqil dövlət kimi, bir millət kimi əlaqələrə girəcəyik, vəziyyət yaxşı olmalıdır, Ruhaninin verdiyi vədələr var idi. Bir zaman təhrim və ya ambargo olanda belə bir fikir var idi ki, bu təhrim ambargo olduğu zaman dövlət nə iş görədilər? Amma bunlar qaldırıldıqdan sonra artıq da bir bəhanə yoxdur. Onun üçün də millətin haqlı olaraq çox narahatçılıqları var. İndiki duruma gələndə, iqtisadi durum necədir İranda? Baxın, İranda bir çox dərdlər var, iqtisadi cəhətdən özəlliklə. Birincisi və ən mühümü budur ki, İran büdcəsində və dövlətin xərcləməsində, pulun paylanmasında hər hansı bir şəffaflıq yoxdur. Nə qədər pul var əldə, nə qədər hara gedir, onun az bir miqdarı ümumi surətdə deyilir, ümumi halda. Şəffaf olmadığı üçün Təhsil Nazirliyinə, nə bilim, işsizliyə, sosial məsələlərə ayrılan pullar da şəffaf olmadığı üçün sonra kağızda onlara ayrılsa da əslində əməldə onlar götürülüb və dövlət istədiyi yerdə onları xərcləyir. O cümlədən Suriyanın savaşı. Suriya savaşı bizim millətimiz üçün böyük bir yükdür. İqtisadi cəhətdən yükdür, siyasi cəhətdən yükdür, hərbi cəhətdən yükdür, gələcək üçün də yükdür. Bu hələ qutarmayacaq. Və əlbəttə ki, korrupsiya və ya oğurluq, rüşvətxorluq artıq da İranda özlərinin dediyinə görə rəsmiləşibdir. Məncə biz İranda oğurluqdansa çapolçuluqdan danışmalıq. Yəni, oğurluq belədir ki, gizlicə bir şey oğurlayır, bir miqdar pul oğurlayır və onu inkar edir. İndi İranda artıq onu keçibdir. Və bir sualım da İran-Azərbaycanında durumla bağlıdır. İnsanlar iqtisadi durumları haqda nə söyləyirlər? Gündəlik güzaranı necədir insanların? Hər yerdə olduğu kimi, bütün dünyada olduğu kimi, Güney Azərbaycanda da fərqli deyil yəni. İnsanların birinci məsələsi gündəlik ailəni dolandırmaq, evin xərcini çıxartmaqdır. Və burada
Demiyorlar ki, hamı çətinlik çəkir İranda, özəlliklə bizim tərəflərdə. Çünki İranda olan az çoxu fabrikalar ki, hələ də işləyir və ya qalır və ya iş imkanatı vardır və ya ticarət imkanatı var. Böyük şəhərlərdədir, özəlliklə Tehran kimi və ya Fars məntəqələrindədir. Onun üçün bizimkilər daha da çox əziyyət çəkirlər. İndi hətta necə deyim, belə bu xilaf iş, qeyri-qanuni işlə məşğul olan insanların da bazarı azalıbdır, zəifləyibdir. Çünki millətdə alım gücü qalmayıbdır. Onun üçün də bu son 3-4 ayın ərzində bəlli oldu ki, İranın, bildiniz ki, bu 3 ay bundan əvvəl təxminən 100-dən çox şəhərində kasıb ailələr ayağa qalxdı, etirazlar elədilər və bu İran dövlətinin bazasının nə qədər zəifləndiyinə biz öz gözümüzlə şahid olduq. İranda ümumiyyətlə bir partlayış gözlənilir. Millət hər nəyə hazırdır, bu rejimin qalmasına hazır deyil.